Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində iki otaqlı həyət evimiz kupçalı satışa çıxarılıb. Bura gördüyünüz həyət hissəsidir. Girişdən sağda sanitar qovşağımız yerləşir. İki otaqdan ibarətdir. Kürsülüdür, üç daş kürsülüdür. 43 min manata satışa çıxarılıb. Bura girişdə belə bir mətbəx yeridir. Balaca bir xudmani bir otaqdır. Qazı su işığı daimdir. Kupçalıdır 43 min manata. Bu gördüyünüz bir otaqdır. İki otaqdan ibarətdir. Həyət hissəsindən belə bir həyət hissəsidir. Gördüyünüz giriş qapısı 43 min manata. Bu evi əldə etmək istəyən müştərilər bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərimiz çıxdıqsa sizin də məlumatınız olsun. Sağ olun.